Assalamu aleyküm dəyərli izləyicilərim. Sizə çox gözəl bir təkliflə gəlmişik. Bura Polad Həşimov küçəsidir. Qəbələnd istirahət mərkəzinə qalxan yol. Ümumiyyətlə bu ərazidə Qəbələdə ən bahalı, ən bahalı ərazidir. Milyonerlər məhəlləsi deyirlər bura. Mən sizə burada elə bir qiyməti yer təqdim eləyəcəm ki, ən ucuz qiymətə yer təqdimat eləyirəm. Gəlin baxaq. Ana yoldan təxminən 50 metr içəridədir. Demək olar yolun qırağı. Gel gel. Əziz izləyicilərimiz, torpaq ərazisi buradır. Orxan, çək zəhmət olmasa. Torpağın en boyu çox uzundur. Rahat bir təxminən bir 40-45 metr olar. İndi ölçməmişik tam dəqiq. Buradan da giriş mümkündür. Yəni bu o deməkdir ki, ərazini bir neçə istiqamətdə bölə bilərsiniz. Keç içəri zəhmət olmasa. Ümumilikdə ərazimiz 13 sotdur. 11 sot tam sənəddir, çıxarışdır, 2 sotdur zəbtdir. Ərazinin tam çəyi Orxan zəhmət olmasa. Yəni istənilən layihəyə uyğun gələn bir ərazidir. Dağ panoraması var. Və ən önəmlisi qiymət həqiqətən çox münasibdir. Yəni bir var ki, reklam xarakterinə deyirsən çox münasibdir. Yəni həqiqətən çox münasibdir. Özünüz də zəng eləyib maraqlandıqda bunu şahidi olacaqsınız. Əgər siz də əmlakınızı tez bir zamanda satmaq istəyirsinizsə, Qəbələ servis səhifəmizə müraciət eləyin. Eyni zamanda bilin ki, ən münasib qiymətə yerlər və evlər bizdə olur və ən tez satışda yenə də bizdə olur. Əlaqə saxlayın, sağ olun, sağlıqla qalın.